Bugün bilik meydanımız yeni gənclərə qalib olmaq üçün fürsət yaradacaq. Onların bu fürsətdən nə qədər yararlana biləcəklərini oyunumuzun gedişatı göstərəcək. Və üçüncü sual. Üçüncü sual bizdə adətən ədəbiyyat sualı olur. Ədəbiyyatla aranız? İxtisasdır. İxtisaslıdır. Sözü gedən qəhrəman kimdir? Cavabı dəqiq bilmirəm, amma versiyam var, Kərim olmalıdır. Xatırladığım ki, sizin iki kömək şansınız var. İstifadə etmək istəyirəm. Deyirsiniz ki, ədəbiyyatla aram elə də pis deyil. Molla Pənah Vaqif haqqında nə məlumat verə bilərsiniz bizə? Tarix ifaq kimi, yəni Şuşa xanlığında eşyə ağası kimi işləmişdi, bunu qeyd edə bilərik. Ondan sonra Ağa Məmmə Şah Qacarın yürüşü zamanı deməli Şuşaya, orada zindana salınmışdı. Lakin sonra Ağa Məmmə Şah Qacar öldükdən sonra azad buraxılıb. Bunu deyə bilərəm. Digərlərini heç duymamışam, amma sanki digər variantlar heç duymamışam. Yəni, sadəcə olaraq bir variant kimi, yəni daha yaxın gəldi sizə keçmişim. Cəlaləddin, intuisiyanız sizi aldatmadı. Bu keçəşilikdir, düzdür. O virtual oynayanda siz neçə suala cavab verə bilirsiniz? Valla, əksərən hamısında cavab vermişəm, ancaq axır suallarda səhv cavabım da olub. Səhv cavabım? Axırın suallarda da. Bu onlayn versiyası idi, indi isə biz televiziya versiyasındayıq. Görək, necə cavab verəcəksiniz? Çalışın, səy göstərin, uğurlar qazanın. Qazanın ki, yolunuz həmişə açıq olsun.